Bugün Ümumdünya Xərçənglə Mübarizə Günüdür. Ölkəmizdə də bu xəstəlikdən əziyyət çəkən və bununla mübarizə aparan xeyli insan var. Bu insanlar həm xəstəliklə, həm də müalicəsi üçün lazım olan vəsaitlə mübarizə aparır. Ümumiyyətlə, bu xəstəliyin müalicəsi ölkəmizdə hansı şəkildə və nə qədər vəsait hesabına həyata keçirilir? Xərçənglə mübarizədə icbari tibbi sığorta həmin xəstələrə dəstək ola bilərmi? 23 yaşım var. 9 aydır qan xərçəngindən əziyyət çəkirəm. Günümüzün qaçılmaz bəlası olan xərçənglə aylardır mübarizə aparan Gülyanə Əliyeva. Deyir, xəstəliyi barədə eşidəndə əvvəlcə bunu qəbul edə bilmirdi. Xəstəliyi səbəbindən təhsil həyatını yarıda qoyan Gülyanəyə ən çox təsir edən isə uzun saçları ilə vidalaşmaq oldu. Mən tibb üzrə oxuyurdum, istiralıq və xəstəliyimi öyrənəndən sonra yarımçıq qaldı. May ayında mən ximiyanı aldım, 20 neçə gün ximiya aldım, ondan sonra saçlarım töküldü. Bu xəstəliklə mübarizənin maddi ağırlığı da var. Gülyanənin əvvəlki sağlam həyatına qayıtması üçün ilik köçürülməsi lazımdır. Türkiyədə həyata keçirilən əməliyyata isə 150 min manat vəsait tələb olunur. Amma ailənin bunu qarşılayacaq imkanı yoxdur. İki kurs ximiya almışam, ilik əməliyyat olmalıyam. Məbləğ yoxdur, ona görə gecikmişəm. Bu üçüncü qayıdışdı, xəstəliyim qayıdıb, üçüncü ximiya alacağım. Çox risklidir. Atam da donurdu. Amma məbləğ yəni olmadığı üçün gecikirəm. Yaşadığı bu qədər çətinliyə baxmayaraq, üzündən gülüşü əksiyi olmayan Gülyanə tezliklə sağalacağına da inanır. Deyirəm ki, mən güclüyəm, mən sənə qalib gələcəm. Mən özümə inanıram, özümə də söz vermişəm. Həmişə də yəni tək qalanda bunu deyirəm öz-özümə. Geçirəm güz gün qabağına, deyirəm ki, sən güclüsən. 23 yaşlı gəncin sağalması üçün ölkəmizdə hər şərait var. Həkimlər deyirlər ki, bugün onkoloji xəstəliklərin müayinə və müalicəsi əsasən Milli Onkologiya Mərkəzində, Tibb Universitetinin onkologiya bölməsində və digər özəl xəstəxanalarda həyata keçirilir. Əsas müalicə üçün cərrahi müalicə, kimyəvi terapiya, şüa müalicəsi, endokrin terapiya, immunoterapiya ayırmaq olar. Əsasən bütün xəstələrdə qan müayinələri olunur, geniş qan tərkibi biyə kimi müayinələr, onkomarkerlər, infeksiyalar yoxlanılır. Rentgen müayinəsidir, elektrokardiografiyadır, ultrasəs müayinəsidir, kompüter tomografiya lazım gələ bilər və sonda endoskopik müayinələr ola bilər. Bunların nəticəsində biopsiya həyata keçirilərək şişin bəd və ya xoş xəstəli olduğu müəyyənləşdirilir. Onkoloji xəstəliklə bərabər adını tez-tez eşitdiyimiz kimyoterapiya isə şişin növünə əsasən xəstələrə tətbiq olunur. Kimyoterapiyanı apardıqda 8 kurs, ən minimal kurs 8 kurs kimyoterapiyadır. Kimyoterapiya o zaman aparılır ki, xəstə gec müraciət etmişdir və biz onu əməliyyat edə bilmirik deyə kimyoterapiya aparmalıyıq. Hətta kiçik ölçülərdə belə birincili olaraq cərrahiyədən deyil, əgər kimyoterapiyadan başlanılarsa müalicə, bu zaman xəstəliyin proqnozu daha yaxşı olur. Sözü gedən xəstəliyin müalicəsi həm də ciddi vəsait tələb edir. Bir vaxtlar bu xəstəlikdən əziyyət çəkənlər belə deyirlər. Mədəmdə xərçəng xəstəliyi var idi. Əməliyyat olmuşam, kəsib götürüblər. Öz büdcəmə qarşılamışam. Onkologiyada sığorta işləmir. Həkimə 60 manat, qan analizi 45 manat. Heç bir yerdən kömək yoxdur. Mən fikirləşirdim ki, bəlkə sığorta nəsə eləyər. Vəbcə, sığorta söhbəti yoxdur. Halbuki onkoloji xəstəliklərin xərclərinin qarşılanması istiqamətində dövlət proqramı mövcuddur. Deputat Rəşad Mahmudov deyir ki, xəstələrin sayının çoxluğu, müalicə üçün istifadə olunan vəsaitlərin isə baha olması səbəbindən bugün bütün xəstələr bu proqramdan yararlana bilmirlər. Mütləq bir şəkildə büdcədə bu sahə üzrə ciddi artımlara ehtiyac var. Və bugünkü dünyadakı onkoloji xəstəliklərdə istifadə olunan, müalicələrdə istifadə olunan dərman preparatlarının, eləcə də bu xəstəliklərlə mübarizədə yeni texnologiyaların imkanları, yeni texnologiyanın imkanları ilə birlikdə onların amortizasiya xərcləri, servis xidmətləri, hər birini yan-yana qoyduğumuz zaman onkoloji xidmətlərin qiyməti bugün bizim son illərdə istifadə edədiyimiz rəqəmlərlə müqayisədə bəlkə də 3-4 misli artmasına ehtiyac var. Həmçinin deputat qeyd edir ki, onkoloji xəstəliklərin mübarizəsi üçün dövlət proqramında maliyyənin artırılması ilə yanaşı icbari sığortanı da bu işə cəlb etmək vacibdir. İcbari tibbi sığortanın isə cavabı bundan ibarətdir.
2550 sayda tibbi xidməti əhatə edən xidmətlər zərfinə yeni tibbi xidmətlərin salınması ilə bağlı təkliflər irəli sürülüb. Bu tibbi xidmətlər siyasına bəzi xoşxasiyyəli şişlərin aradan götürülməsi üçün həyata keçirilən cərrahi əməliyyatların daxil edilməsi nəzərdə tutulur. Amma nə zaman daxil ediləcəyi hələ də sual altındadır. Odur ki, Gülyanə kimi onkoloji xəstəlikdən əziyyət çəkən insanların hələ ki öz büdcələri hesabına müalicə almaqdan başqa çarələri yoxdur. Lamiyə Xəqani qızı Vahab İmanzadə, Manaf Əzizli, Ayırbə Xəbər.